Şagirdler, bu günləri istəyirəm sizin 6-cı sinif testimizdən cümlənin qrammatik əsası, mübtədə xəbər, onların ifadə vasitələri və uzlaşma mövzusundan olan testlərin izahına baxaq. İndi gələn mətni birlikdə oxuyaq. Səhifə 165-ci testlərinə sizinlə birlikdə baxırıq. Miladdan əvvəl 4-cü əsrdən başlayaraq ölkənin iqtisadi, siyasi və mədəni həyatında mühüm rol oynayan Eramızın 1-ci əsrindən etibarən yazılı mənbələrdə adı çəkilən Qəbələ Albaniyanın ilk paytaxt şəhəri olub. Təqribən 2500 il yaşı olan və 9 əsr Qafqaz Almaniyasının paytaxtı olmuş qədim Qəbələ şəhəri dünyanın Babil, Troya, Pompey kimi qədim və məşhur şəhərləri ilə müqayisə ediləcək dərəcədə mühüm siyasi, iqtisadi və ticarət mərkəzlərindən biri olmuşdu. Antik dövrə aid böyük binaların qalıqları, qala divarları, maddi mədəniyyət abidələri Qəbələnin çox möhtəşəm bir şəhər olduğunu sübut edir. Qədim Qəbələ eramızdan əvvəl 4-cü əsrin sonu, 3-cü əsrin əvvəllərindən bir şəhər kimi meydana gəlmiş, eramızın 8-ci əsrin ortalarında öz əzəmət və əhəmiyyətini itirmiş, əhali tədricən buradan köçmüşdü. Hazırda qədim şəhərin xarabalıqları rayon mərkəzindən 15-20 km məsafədə Qaraçay və Çuvurlu çayının arasındakı ərazidə Çuxur Qəbələ kəndində yerləşir. Qədim Qəbələ 25 hektar əraziyə malik olmuşdur. Alban hökmdarlarının baş iqamətgahı orada yerləşirdi. Eramızdan əvvəl 60-cı illərdə Roma qoşunları Albaniyaya hücum etsələr də Qəbələni işğal edə bilməmişdilər. Roma müəllifi Böyük Plini Qəbələni Kabalaka adlandırmışdı. İndi gəlin. Deməli, bətədə belə bir fikir yoxdur. Bu tip sualları işləyən zaman uşaqlar hansı fikirlər varsa onların qarşısına işarələr qoyuruq, hansılar yoxdursa onları qeyd edirik. Paytaxt şəhər olub, bəli, bu haqda fikir var. Antik dövrə aid nümunələr tapılıb, bəli, bu da doğrudur. Şəhərin yaranması təxminən 4-cü əsrə, bəli, baxın, bax, burada qeyd olunub. Sonra, baxın, burada, daha doğrusu burada qeyd olunub. Bu da düzdür. Sonralar şəhər əvvəlki mühtəşəmliyini itirib, bu da var. Amma manqollar tərəfindən dağıdılıb belə bir fikir yoxdur. Mətnin ideyası. Əziz uşaqlar, ideya nədir? İdeya odur ki, biz oxuyuruq və oradan nə nəticə çıxardırıq. Şəhərin qalıqları qədimliyin şahididir. Bəli, burada nə görürük ki, Qəbələ şəhərinin qalıqları, onlar orada qorunub saxlanılmışdı. Ona görə düzgün cavabımız A variantı olacaq. Mətnin ilk cümləsində qrammatik əsas. Uşaqlar, qrammatik əsas deyəndə söhbət nədən gedir? Söhbət gedir mübtədadan, söhbət gedir xəbərdən. Bunlar bizim cümləmizin qrammatik əsasını təşkil edir. İndi nə deyir mətnin ilk cümləsində qrammatik əsasını? Aha, paytaxt şəhəri olub xəbər nə? Qəbələ. Aha, şəhəri olub xəbər, nə olub, şəhəri olub Qəbələ. Amma indi məsələ burasında nədir? Burada fikir verməliyik ki, Albaniyanın ilk şəhəri olub. Çünki bu söz birləşməsidir. Söz birləşməsi olduğuna görə hamısı bir yerdə xəbər gedir. Nə paytaxt şəhəri olub Qəbələ, paytaxt şəhərimiz olub. Ona görə düzgün cavabımız C variantı olacaq. Altından xətt çəkilmiş söz birləşmələrdən hansı cümlənin mübtədası deyil? Uşaqlar, gəlin mübtədanı yadımıza salaq. Kim, nə və hara suallarından birinə cavab verən cümlə üzvümüz mübtəda adlanırdı. Aha, binaların qalıqları, qala divarları, maddi mədəniyyət abidələri. Baxın, bax, burada cavabımız maddi mədəniyyət abidələri olacaq. Nəyə görə? Maddi mədəniyyət abidələri dalını oxumamışam. O da mübtədadır. Şəhərin xarabalıqları. Bu da mübtədadır. İndi baxaq. Roma müəllifi Böyük Plini Qəbələni Kalank adlandırmışdır. Kabalaka adlandırmışdır xəbər. Kim adlandırıb Böyük Plini? Hansı Böyük Plini Roma müəllifi? Bax, bu artıq təyin olacaq uşaqlar. Ona görə bizim düzgün cavabımız olacaq Y variantı. Düzgün cavabımız. Hansı sözlə başlayan cümlələrin xəbəri mübtədə ilə xəbər kəmiyyətə görə uzlaşmamışdır? Yəni, bu nə deməkdir? Kəmiyyətə görə deyəndə söhbət larləri yadımıza salırıq. Demək istəyir ki, mübtədamız təkdə olsa, xəbərimiz də təkdə olsun. Demək istəyir ki, mübtədamız cəmdə olsa, xəbərimiz də
cəmdə olsun. İndi gəlin baxaq hansı. Aha, miladdan. Miladdan əvvəl 4-cü əsrdən başlayaraq ölkənin iqtisadi, siyasi, mədəni həyatında qəbələ olub. Burada heç bir uzlaşma pozuntusu yoxdur. İndi baxaq təqribən. Təqribən o tərəfdə idi. Aha, təqribən 2500 il yaşı olan və 9 əsr Qafqaz Albaniyasının paytaxtı olmuş qədim qəbələ şəhəri və s. mərkəzlərdən biri olmuşdur. Mütədə səkdə xəbərdə təkdədir. Burada da heç bir problem yoxdur. C-yə baxaq. Antik dövrə aid böyük binaların, qala divarları, mədəniyyət abidələri. İndi fikir verirsinizsə, xəbər sübut edir. Xəbər nə sübut edir? Bu altına xətt çəkilənlər mübtədadır. Fikir verirsinizsə, mübtədalarınız cəmdədir. Xəbəriniz isə təkdədir. Deməli, burada uzlaşma pozulub. Ona görə mübtədə cəmdədirsə, xəbər də cəmdə olmalıdır. Baxın, uşaqlar, Azərbaycan dilində cəm anlayışı mübtədadan xəbərdən ibarətdir. Azərbaycan da cəm anlayışı larlər şəkilçisidir. Yəni, morfoloji cəhətdən əgər cəm götürmək istəyirsinizsə, orada larlər şəkilçisi olmalıdır. Sarı gəlin mətni artıq oxumuram, çünki ümid edirəm artıq özünüz oxumusunuz. Gəlin baxaq birinci suala. Sarı gəlin xalq mahnısıdır. Bəli, bunun haqqında fikir var. Ümumiyyətcə, mətni oxuyanda sizdən belə bir fikir yoxdur. Ümumiyyətcə, yoxdur sözünü istəyirsə, altından xətt çəkirsiniz. Sonra, mahnını qədim Oğuz türkləri yaradıb, bu da düzdür. Mahnı sevilməsinin çox səbəbləri var, düzdür. Nankör qonşularımız mahnıya sahib çıxmaq istəyirlər, belə bir fikir yoxdur mətində, yəni belə bir fikir verilməyib, bu haqda ümumiyyətcə danışılmır. Bu baxımdan da düzgün cavabımız D variantı olacaq. Mətnin ideyası, ideya yəni oxuduq, biz oradan hansı nəticəni çıxartdıq? Mahnı bayatı formasındadır, düzdür. Yəni, ümumiyyətcə fikir olaraq düzdür, amma çıxartdığımız nəticə bu deyil. Yəni, sarı gəlin bizi nəyə verdi? Sarı gəlin bizi ulu keçmişimizə aparan bir nəğmə oldu. Bu baxımdan da düzgün cavabımız B variantı olur. Mətnin ilk cümləsinin qramatik əsası. Qramatik əsas deməli mübtədə xəbəri idi. Sarı gəlin mahnısını dinləyən hər bir Azərbaycanlı üçün bu mahnı olduqca doğmadır. Təhlil edir, doğmadır, xəbər nə doğmadır? Mahnı. Mahnı və doğma sözləri qramatik əsasını təşkil edir. Altından xətt çəkilmiş söz birləşmələrindən biri cümlənin xəbəridir. Aha, bağlıdır burada. Nə ilə bağlıdır? Məzmunu ilə burada tamamlıqdır. Burada mübtədamız mahnıdır. Deməli, sarı gəlin mahnısını dinləyən A variantı ola bilməz. Sonra, A variantı ola bilməz. Harda rast gəlinir? Mahnının sözü bircə dəqiqə. Aha, bu variantda getdi. Burada getdi. İndi gəlin bura baxaq. Deyir ki, əvvəla ona görə ki, mahnının sözləri Oğuz türklərinin bayat boyunun yaratdığı ədəbi üslubda, janrda yazılıb. Nə yazılıb xəbər, nə yazılıb mahnının sözləri. Bax, burada artıq mübtədadır. Çünki mübtədanın suallarından biri də kim, nə, hara sualı idi. Düzgün cavabımız B variantı olacaq. Hansı sözlə başlayan cümlə ismi xəbərlidir. İsmi xəbərlidirsə deməli, feydi xəbərli deyil, hərəkət olmur orada. Nə et və nə o suallarına cavab vermir. Nə et və nə o suallarına cavab verilən cümlələri silə bilərsiniz. Məsələn, burada deməli biz də sarı gəlin. Əvvəli olan cümləyə baxaq, janrında yazılıb. Bu feyli xəbərlidir. Ona görə bu variant getdi. Sonra. Cəmiyə baxaq. Cəmi 7 hecadan ibarət olduqca bu sözlər bayatıcan sevilir. Bu da getdi. Feyli xəbərlidir. Sonra bayatı yalnız türklərə aid yaradıcılıq nümunəsidir. Yaradıcılıq nümunəsidir. Nə bayatı? Mübtədası xəbəri. İndi baxırıq. Xəbəri ismi xəbərlidir. Feyli xəbərli deyil. Düzgün cavabımız C variantı olur. İndi keçək suallarımıza. Cümlənin qramatik əsasına dair doğru fikri müəyyənləşdirin. Bizdən doğru fikri istəyir. Qramatik baxımından bir-birindən asılı olmayan söz və söz birləşmələridir. Bu yanlışdır. Fikrin geniş ifadə olmasına xeyir. Yalnız isim və fiil ifadə olunur. Xeyir. Digər nitq hissələrindən də ifadə oluna bilər. Quruluşuna görə sadə olur. Xeyir. Mürəkkəb də ola bilər. Bax, onu qeyd edirik özümüz. Çünki cümlə üzvləri sadə və mürəkkəb olur. Mübtədə və xəbəri məna və qramatik cəhətdən cümlənin əsasını təşkil edir. Bəli, bu düzgündür. Düzgün cavabımız Y variantı olacaq.
Mübtədə haqqında danışılan fikirlərdən biri səhvdir. Mübtədə haqqında danışılan şəxsi, əşyanı, hadisəni bildirir. Düzdür. Kim nə hara sualları? Bu da düzdür. Həmişə cümlənin ümumiyyətcə qrammatik baxımından Azərbaycan dilinin qaydalarına görə mübtədanın yeri cəmin əvvəldə olmalıdır. Amma bəzən təbii ki cümlədə söz sırası bozula bilir və mübtədə sonunda da işlənə bilər. Və ortada da işlənə bilər. Ona görə hər zaman yox, bəzən cümləmiz inversiya. İnversiya, yəni söz sırasının bozulmasına da məruz qala bilər. Hansı cümlədə mübtədə söz birləşməsinin ifadə olunub? Tikilmişdi xəbər, nə tikilmişdi? Məktəb binası. Elə bax, cavabımız A olacaq, amma digər variantlara baxaq. Sevilir xəbər, nə sevilir? Göyərçin. Sərgiyə salınmışdı xəbər, nə sərgiyə salınmışdı? Həyat baca. Tikansız olmur, nə? Qızılgül. Qüva qurmuşdu xəbər, kim, nə? Qara toyuq. Mürəkkəb söz, söz birləşməsi demək deyil uşaqlar. Söz birləşməsi iki sözün məna və qrammatik cəhətdən birləşməsidir. Düzgün cavabımız A variantı olacaq. Cümlələrdən birində mübtəda isimlə ifadə olmuşdur. Parıldayırdı xəbər. Nə parıldayırdı? Xəzər dənizi burada söz birləşməsi ilə ifadə olunub. Bəzən uşaqlar fikirləşir ki, söz birləşməsinin tərəfləri isimlisə, onu isim götürə bilərik. Xeyr, götürə bilmərik. Əgər isim istəyirsə bizdən isim götürməliyik. Qulluq edirdi xəbər. Kim qulluq edirdi? Tibb bacısı. Yadigarıdır xəbər, nə? Babamın yadigarıdır xəbər, nə? Bu əvəzlikdir, ona görə bunu da silirik. Danışır xəbər, kim danışır? Mahal kişi. Aha, baxın, deməli, uşaqlar, burada da götürə bilmirik. Baxırdı xəbər, kim baxırdı? Nizami, burada artıq Nizami həqiqətən də isimdir, isimdən ifadə olunub. Bu baxımdan düzgün cavabımız Y variantı olacaq. Hansı cümlədə mübtədə hara sualına cavab verir? Mübtədanın suallarından biri haradır, diqqətli olursunuz. Haraya sualına cavab verə bilməz, çünki haraya yer zərfliyinin sualıdır. Bürünmüşdü xəbər. Nə bürünmüşdü? Yəni, hara bürünmüşdü, daha dəqiq doğru desəm, yamacılar. Bizim ellərə gəlirdi xəbər. Nə bahar? Öz dili ilə qarşılayırdı. Nə? Torağaylar. Gələcəyimizdir xəbər. Bizim gələcəyimiz nə? Bunlar. İşə qayıtdı xəbər. Kim? Baba. Bir dənə hara sualına cavab verin. A variantı oldu. Hansı cümlədə mübtədə nə sualına cavab verir? Aha. Mübtədə mühəndis Kərim yeni layihə üzərində çalışırdı. Yeni layihə üzərində çalışırdı. Kim? Kərim. Mübtədə burada kim sualına cavab verdi? Bu getdi. Örtülmüşdü xəbər. Nə örtülmüşdü? Dağın, daha doğrusu, hara örtülmüşdü? Dağın başı. Burada hara sualına cavab verir. Ona görə bu da getdi. Yazmışdı xəbər. Kim yazmışdı? Mircəla yazmışdı. Kim sualına cavab verir? Bu da getdi. Artıq idi xəbər. Nə artıq idi? Çəkisi. Bax, burada həqiqətən də nə sualına cavab verir? Düzgün cavabımız D variantı olacaq. Mübtədası isimlə ifadə olunan. Çəkinməmişdir xəbər. Kim çəkinməmişdir? Xalqımız. Xalq sözü həqiqətən də isimdir. Bunu götürürük. Arzuluyurdu xəbər. Kim arzuluyurdu? O arzuluyurdu. O əvəzlikdir. Bu getdi. Mənəm xəbər. Kim nəzərə? Mənəm xəbər, nə günəş, isimdir, üçü götürdük. Əyilməz xəbər, nə əyilməz, kim əyilməz? İgid, igid sözü kim sualına cavab versə də bu söz isimləşib, bu söz sifətdir. Düzgün cavabımız 1 və 3 olacaq. Növbəti sualımıza baxırıq. Bizdən bu dəfə istəyir ki, mübtədə mənsubiyyə şəkilçisi qəbul eləmiş olsun. Xoşbəxt görməkdir xəbər, nə arzum? Həqiqətən də burada mənim arzum mənsubiyyə şəkilçisi qəbul edib. Yazır xəbər, nə yazır? Qələmi, yəni onun qələmi mənsubiyyə şəkilçisi qəbul edib. Biri götürərik, ikini götürərik. Sərigəli idi xəbər, nə sərigəli idi? Yazı, onun yazı deyə bilmirik. Bu mənsubiyyət deyil, bu getdi. Əldən salmışdı xəbər, kim əldən salmışdı? Sona. Burada da mənsubiyyət deyil, bu da getdi. İsim mübtədə olsun, bir də əvəzlik mübtədə olsun. Yəni ki, baxırıq. Həkim barmağını bastı zənginə. Hakim, özür istəyirəm. Kim bastı? Hakim. Hakim burada nədir? İsimdir. Ona görə biri anı götürə bilərik.
O kürsiyəsinə gəldi. Kim kürsiyəsinə gəldi? O, mühtədadır. Əvəzliklə ifadə olunub B. Mən bir solmaz yarpağam. Kimdir solmaz olan yarpaq? Mən. Mübtəda əvəzliklə olunub C. Şabaldı saçlar onu gözəl göstərirdi. Onu gözəl göstərirdi. Nə? Saçlar. Burada saç isimdir. Olacaq D variantı. 1-ə AD, 2-ə BC. Görüşdü xəbər. Kim görüşdü? Qoca. Qoca sözü burada sifətdir. Buna aid də bizə heç nə vermədiyi üçün götürmürük. Deməli, oldu 1-ə AD, 2-ə BC. Kim sualına cavab verən ismin işləndiyi cümlə? Gəlməmişdi xəbər. Kim gəlməmişdi? Tələbə. Bax, burada həqiqətən də tələbə kim sualına cavab verir və ismin sualına cavab verir. Ona görə 1-ə düzgün cavabımız olacaq A variantı. 5-ci sinifdə oxuyuruq ki, xəbər. Kim 5-ci sinifdə oxuyur? Bacım. B-ni də bura götürə bilərik. Adamlarla dolu idi. Hara? Sahil. Burada artıq C-ni götürərik. Təmir olunurdu xəbər. Hara təmir olunurdu park? D-ni götürərik. Ara vermədən əsirdi nə? Külək. Burada nə sualına cavab verir? Bu da heç birinə uyğun gəlməyəcək. Düzgün cavabımız A, B, 2-də C-dir. Keçək B variantına. Mübtəda haqqında danışılan şəxsi əşyanı bildirir. Bizim düzgün fikirlər istəyir. Bir düzdür. Bir olmayan variantlarımızı silək. Bir var, ikiyə baxsaq, insan anlayışı bildirən mübtəda kim sualına cavab verir? Bəli, bu düzdür. Bir düzdürsə, iki düzdürsə, 1-2-5 düzgün cavabımız olacaq. Hansı cümlədə mübtəda məstərlə ifadə olunur? Məstər maqməkdir. Aha, tanınar xəbər. Kim tanınar dostu isimlən ifadə olunub? Dəyişir xəbər. Nə dəyişir şəhərimizin görkəmi? Burada söz birləşməsi ilə ifadə olunub. Ona görə bu variantda getdi. Torpaqlarımızı azad görməkdir. Daha doğrusu azad görməkdir xəbər. Nə arzumuz isimlə ifadə olunub. Bu getdi. Divardan asılmışdı. Nə şəkili isimlə ifadə olunub. Yanmaqdır xəbər. Nə yaşamaq. Maqmək burada artıq məstər. Mübtədə sayla ifadə olunub. Tanımırdı xəbər. Kim tanımırdı? Heç kim. Heç kim əvəzlikdir. Dayaq olmalıyıq xəbər. Kim dayaq olmalıdır? Hər birimiz əvəzlikdir. Getdi. Fikirə getmişdi xəbər. Kim fikirə getmişdi? Sarı köynə. İsimdir. Getdi. Yamaca yayılmışdı. Nə qoyun sürüsü? Nəyinə ifadə olunub? Söz birləşməsinə. Bu da getdi. Yarışın qalibidir xəbər. Kim 5-cilər? Bunu silməyək. Düzgün cavabımız elə Y variantıdır. 5-cilər saydı. Sadəcə isimləşib deyil. İsmin sualına cavab verir. Sonra saxladı xəbər. Kim saxladı? Hərbiçilər. Burada isimlə ifadə olunub. Qapıya yaxınlaşdı. Kim? Azad. İsimlə ifadə olunub. Xəstəxanadakı Kübraya xüsusi təşəkkür etdilər. Təşəkkür etdilər. Xəbər kim? Xəstəxanadakılar. Biz bilirik ki, xəstə, xana, dakılar. Xəstəxana isimdir, amma dakı şəkilçisi artırılıb, sifət yaradılıb ona. Düzdür mü? Cəm şəkilçisi də artırılıb, isimləşib. Amma əslində xəstəxanadakı sözü sifətdir. Sadəcə sifət burada isimləşib. İsimləşsə belə morfoloji cəhətdən sifət olaraq götürüləcək. Düzgün cavabımız olacaq C variantı. Burada dayanmışdı xəbər kim? Uşaqların hər ikisi söz birləşməsi ilə. Qar basmışdı, nə basmışdı? Qar mübtəda isimdən ifadə olunub. İsmi xəbərli, nə et, nə ol sualına cavab verirsə feilidir. Nə edir, nə et, bu feili xəbərdir. Bildirdi, nə etdi, feili xəbərdir. Onda olmayacaq, nə edilməyəcək, feili xəbərdir. 1, 3, 5-i sizsəniz, 2, 4 düzgün cavabımız D variantı olaraq qalacaq. Hansı cümlədir? Mübtədanı bərpa etmək olmaz. Zəng edərsən. Kim zəng edər? Sən. Gətirməlisiniz. Kim gətirməlidir? Siz. Mübtədə gizlənib. Ayrılmışdım. Kim ayrılmışdı? Mən. Kim çəkməliyi baş? Biz. Amma bu cümlədə mübtədə yoxdur. İrəldə siz haradasa 8-7-ci siniflərdə artıq cümlə növbəri keçəndə şəxsi cümlələrlə tanış olacaqsınız və biləcəksiniz ki, şəxsi növ cümlələrdə mübtədə olmur və onu bərpa etmək də mümkün olmur. Söz birləşməsində ifadə olunmuş mübtədaları seçin. Deməli, biz əslində qaşları açıldı xəbər kimin, daha doğrusu, açıldı xəbər, daha doğrusu belə götürməliydik.
Bu getdi. Nə açıldı? Gülyazın çatılmış qaşları. Bu müftədə olma aldama səhv təhlil elədim. Yəni görüm, onu silə bilirəm. Aha, açıldı xəbər. Nə açıldı? Gülyazın çatılmış qaşları. Yüksəlirdi xəbər. Nə yüksəlirdi? Mahnı səsi. Qulaq asır. Kim qulaq asırdı? Bütün kənd. Oturmuşdu kim? Bəxtiyar. Burada hansı söz birləşməsinin ifadə olunub? Bir də, iki də, bir də, üç də ifadə olunub. Mübtədadan sonra o əvəzindən sonra vergün işlənməsinə ehtiyac var. Baxın, üçüncü cümlədə odan sonra feil gəlir. Biz bilirik ki, odan budan sonra kim sualına, nə sualına cavab versə də, feil gəlsə də vergü qorunmuş. Bu getdi. O ağacları biz əkmişik. Burada hansı sualına cavab verir? Hansı sualına cavab verirsə vergü işarəsi qoyulmaz. Bu da getdi. O ürəyini mənə açdı. Burada bir problem yoxdur. O günəyin qar içinə atdığı bir yarpaq kimi qaralırdı. Burada da problem yoxdur. Biri, ikini götürə bilərik. Mübtədası məsələlə ifadə olunmuş cümlə. Gec deyil, xəbər. Nə gec deyil? Öyrənmək. Məsələlə ifadə olunub. Bacarıq tələb edir. Nə düşünmək? Ümumiyyətcə, uşaqlar, bunu öncəki dərslərdə də demişəm. Söz birləşməsini cümlə təhlil eləmək istəyən zaman birinci xəbəri təhlil, sonra mübtədanı. Bu da. Beyni götürə bilərik. Unudulmayacaq xəbər, nə unudulmayacaq? Heç nə. Qeyri-müəyyən əvəzlikdir. Məsuliyyət yanaşmalıdır. Kim? Hamı. Deyilə ifadə olundu. Bacarmalıyıq xəbər. Kim? Özümüz. Əvəzlikdir. Amma təyin əvəzlikdir. Bizdən sualın şərtində qeyri-müəyyən əvəzlik istəyir uşaqlar. Diqqətli olun. Mübtədası söz birləşməsinə ifadə olunmuş cümlə bir de mürəkkəb isimlə. Söz birləşməsi və mürəkkəb ismi qarışdırmırıq bir-birinə. Deməli, gələcək nəsilləri yetişdirmək üçündür nə? Şəhidlərin qanı. Şəhidlərin qanı söz birləşməsi. Ona görə anı götürərik. Aqil öləndən sonra diri, cahil isə dirikən öldür. Diridir kim aqil, ölüdür xəbər kim cahil. Burada ümumiyyətcə heç birinə getmir. Çünki bizdən sualın şərtində mürəkkəb söz və ya da söz birləşməsi istəyir. Burada heç birində yoxdur. Su iti dənizin coşun dalğalarına tab gətirə bilmirdi. Baxın, tab gətirə bilmirdi xəbər. Kim və yaxud da nə su iti. Su iti mürəkkəb sözdür. Su və iti sözlərindən yaranıb. Ona görə C-yə düz gələr. Çox yaşayan çox bilməz. Çox gəzən çox bilər. Çox bilməz xəbər. Kim çox yaşayan. Çox yaşayan söz birləşməsidir. Ona görə D bura gedər. Getdi xəbər. Kim getdi? Köroğlu. Köroğlu da iki sözün birləşməsindən yarandığına görə mürəkkəb sözdür. Düzgün cavabımız E variantı olacaq. Əziz şagirdlər, bir də onu qeyd edim ki, 5 və 6-cı sinif şagirdləri üçün təkmilləşdirmə dərslərimiz başlayır. Yay ərzində bu dərslər fəaliyyət göstərəcək. Bu dərslərə qoşulmaq, uyğun qiymətə qoşulmaq istəyən şagirdlər bu nömrə ilə əlaqə saxlaya bilərlər. Qeyd edim ki, dərslər test yönümlü yox, birbaşa qavrama yönümlü, mətin yönümlü, izah yönümlü olacaq.